Türkiyə Respublikasının prezidenti Recep Tayyip Erdoğan dekabrın 24-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə telefonla zəng edib. Recep Tayyip Erdoğan dövlətimizin başçısını had gününə münasibətilə təbrik edib, ölkəmizin inkişafı və xalqımızın rifahı naminə fəaliyyətində uğurlar və möhkəm can sağlığı arzulayıb. Prezident İlham Əliyev Türkiyə prezidentinə göstərilən diqqətə və təbriklə görə minnətdarlığını bildirib. Telefon söhbəti zamanı dövlət başçıları Azərbaycan-Türkiyə dostluq və qardaşlıq münasibətlərinin Bundan sonra da bütün sahələrdə inkişaf edəcəyinə və möhkəmlənəcəyinə əmin olduqlarını bildiriblər.